Qoduxnamə. Sən gözəllik mülkünün ən soylusundansan, Qodux. Qoy uzaqlaşsın qaranlıqlar, sökülsün dan, Qodux. Gəz dolan yaz vaxtı şad ol, şadlığın əksilməsin. Hər tərəf bol-bol ot olsun, yamyaşıl hər yan, Qodux. Sən qoduxsan. Yüklənər eşşək olarkən üstünə. Çox ağır yüklər. Deyil əsla yaşam asan, qodux. Çox qodux gördük. Qoduxkən rəqs edib oynardılar. Həm yük altında veriblər bir çox eşşək can, qodux. Kimsələr məsum deyil, yalnız qodux məsum olar. İnsanoğlundan çəkin, san onları düşman, qodux. Sən qoduxlan, qoy günün şadlıqla keçsin, ey qodux. Xoş günündür, oyna, gül, ol, indi ol sultan, qodux. Boy atıb bir soylu eşşək olduğun andan inan. Yüklənər yüklər, olar ömrün tamam zindan, qodux. Bəkləmir xoş gün, rahatlıq, bilmiş ol əsla səni. Dərdin artarkən bulunmaz dərdinə dərman, qodux. Məncə sən gəl get müsəlman ölkəsindən al xəbər. Ya xəlifə, ya şahənşah ol və ya xaqan, qodux. Bir çox eyləm göstərər sufi və arif böylə kim? Söyləyərlər öndə vardır sahibi irfan, qodux. Möhkəm iman sahibindən sormuşam, duydum, dedi. Şübhədən qorxan düşünməz vardı çox insan, qodux. Gördüm insanlar qoduxlanmaqla təqlid etdilər. Gərçi təqlid ilə etmiş çoxları iman, qodux. Molla Seyyid eyləmişdir ölkəmi viranəlik. Gör nasıl viran qalıbdır ölkəmiz İran, qodux. İndi hər seyyid qoduxlanmaqla vaizlik edir. Mollalar həm qətl üçün verməkdələr fərman, qodux. Vardı İslam ölkəsində bolca yoxsulluq bugün. Arpamız yanmış, qalıbdır indi boş xarman, qodux. Ölkə yoxsul, millət isə ac qarınkən Kəbədə. Əhli ümmət kəsdilər 100 min qoyun qurban, qodux. Marsa yüksəlmiş bəşər, meraca ərmişdir bu gün. Doğmamış bizlərdə bilmək fəlsəfi irfan. Qoduq. Fəqri imandan sayan var bolca rəhbərlər, düşün. Heç olurmu belə bilmişlik, ədəb, ərkan, qoduq? Sən qoduqsan, ey qoduq, heç sormadın nə üçün, nədən? Eyləmişdir əhli İran belə bir üsyan, qoduq. Bax, qudurmuş Molla Seyyid, ölkəmiz pis gündədir. Hər evə matəm çökübdür, hər şəhərdir qan. Qoduq.